بسم الله الرحمن الرحیم. سلام آقاجان. سلام علیکم. من استاد کلامن اجازهسینن دوستلارمن دا سلامını yetirirəm sizə xidmətinizə. علیکم و علیهم السلام. مندن دسه اولارا سلام yetirirəm. حتما چش. اجازهسینن حضرت زهرا سلام الله علیها شیخ. Buyurun bəli. Ətr behiştidən yaradıbdır. Xuda sizi. Xuda sizi. Sübhün nəsiminə eləyib pişva sizi. Aferin, aferin. Bir baxdı mehribanlığı və zat-ı həq. Sonra xəlq eylədi rəsul-i xudaya. Ana sizi. Cənnat ilə muhəqqər evin eyləməz əvəz. Cənnat ilə muhəqqər evin eyləməz əvəz. Gər görsə öz evində şəhi, lafəta sizi. Xanım, siz Rəbbəna deyəndə zəmanı qunutidə, eylərdi ləhzə ləhzə təmaşa, xuda sizi. Savrulləhi töküpsən Hüseynin damarına, avləm tanır müəllimi kərbu bəla sizi. Aferin, aferin, aferin. Ey astan pakin Xızr-ı Xəlil öpən, hər gün Hüseynivin əlini Cəbrəil öpən. Siz istəsəz cəsəd də dönər can olar, xanım, nə canı xoş, cilvəyə canan olar, xanım, bir astanədir bu cəhanda sizin qapı, kim öpsə çarçubini Salman olar. Xanım, əlanda ənbiyayı olul əzm, ədnidə oğlun Hüseynə də əsbidaman olar. Xanım, çadır şəbin nəsimi əgər əssə bir nəfəs, çadır şəbin nəsimi əgər əssə bir nəfəs, atəş yenə xəlilə gülüstan olar. Xanım, tapsa cəhanda cəzbəyə təsbihin intişar, hətta yəhudilər də müsəlman olar. Xanım, hər kəs ki münküründü behişdə cəvazı yox, hətta onun cənazəsinin də nəmazı. Xeyli bəbərsən. خیلی خوب، خیلی خوب، چه توسل زیبای شیوای پرمغز خوبی، خیلی خوب، آفرین.